Mərkəzi Bank uçot dərəcəsini dəyişməyib. Qurum uçot dərəcəsinin əvvəlki səviyyədə 6,25% səviyyəsində saxlanılması barədə qərar qəbul edib. Faiz dərəcəsinin aşağı həddi 5,75%, yuxarı həddi isə 6,75% səviyyəsində saxlanmışdır. Bu qərarı şərtləndirən əsas daxili və harici amilləri diqqətinizə çatdırmaq istərdim. Birincisi, orta müddətli dövrdə inflyasiya və anti-inflyasiya faktorlarının amillərinin artıq tarazlaşdığı diqqəti cəlb edir. Rəsmi statistikaya görə dekabrda 13 aylıq inflyasiya 2,6% təşkil etmişdir ki, bu da 2020-ci ildə proqnozlaşdırılan intervalın aşağı hissəsindədir.